Bu azıq mağarasıdır. Çox gözəl bir mənzərədir, çox gözəl bir kənddir. Biz isə qalxmağa davam edirik. Azıq mağarasının içindəyik. Gördüyünüz bu dəmirləri ermənilər qoyub. Əslində 8 belə mağara tutulub burada. Həm də siz sümük parçası, böyük malayvan sümük parçası var. Yəni, kifayət qədər zəngindir, sınırlı, belə deyilər. Yəni, bu sadəcə Azərbaycan üçün deyil, bəraq deyilər, demək üçün, dünya üçün. Həm geol, Azərbaycan dağ sistemlərinin geologiyasına uğramıyor üçün, eyni zamanda antropojen və yaxud da insanın uzaq əcdadlarını, yaxan əcdadlarını aktivitelerini, faaliyetlerini izlemeye de burada mümkündür.